Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Ermənistan Silahlı Qüvvələrinin Dövlət Sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində Azərbaycan ordusu mövqeylərini atəşə tutması ilə bağlı məlumat yayıb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumat verdiyi kimi 14 iyul 2021-ci il tarixdə Ermənistan Silahlı Qüvvələri Ermənistan-Azərbaycan Dövlət Sərhəddinin Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonu istiqamətində Azərbaycan ordusunun mövqeylərini atəşə tutub və nəticədə bir hərbi qulluqçumuz yaralanıb. Son günlərdə Ermənistan tərəfinin ardıcıl şəkildə Azərbaycan mövqeylərini atəşə tutaraq bölgədəki kövrək sülhü pozmaq cəhdlərini qətiyyətlə qınayırıq. Azərbaycanın bölgədə sülh, əməkdaşlıq və dayanıqlı inkişafı təmin etmək məqsədi ilə addımlar atdığı bir vaxtda Ermənistanın bu kimi destruktiv yanaşma nümayiş etdirməsi qəbul edilməzdir. Bölgədə vəziyyətin bu şəkildə inkişafının bütün məsuliyyəti Ermənistanın üzərindədir deyə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib.